Sincan kəndi Alazan Əriçay köçəkliyindədir. Oikonim qədim türk dillərindəki sin, düşərcə, orduca və qan, yer məkan sözlərindən düzəlib. Düşərcə yeri mənasındadır. Orta əsrlərdə Azərbaycan ərazisində Səncan adlı bir neçə yaşayış məntəqəsi olmuşdur. Hazırda Cənubi Azərbaycanda da eyni adlı kənd var. Bugün biz Oğuz rayonundayıq. Azərbaycanın ən qədim, ən gözəl guşələrindən birində. Elə Oğuz rayonunu tanıdan onun gözəl təbiətidir. Uca qarlı zirvəli dağları, ormanları, meşələri, çayları, hər birinin də qədim, tarixin dərin qatlarından süzülüb bugünümüzə gəlmiş adları, ünvanları var. Bax, belə bir ünvandayıq, Oğuz rayonunun Sincan kəndində. Sincan kəndi də Oğuzun ən qədim yurt yerlərindən biridir. Sincan, bəzi araşdırmaçılara görə qədim türk etnotoponimidir. Bu gün də bu kəndin ləhcəsində, bu gün də bu kəndin adət-ənənələrində, bu gün də bu kəndin sakinlərinin dilində, ağzında gəzən şivələri, ləhcələri, bax bizim Oğuz türkçələrimizi yaşadan bir millət olduğunu sübut edir. Oğuz rayonu Sincan kəndi, Oğuz rayonu mərkəzindən 28 kilometr aralıda Bakı-Balakən şose yolunun ərazisində yerləşir, kənarında yerləşir. Sincan kəndi daxildir 3 kənd özündən əlavə, Tərkeş kəndi, Dəymədağlı kəndi və Mollalı kəndi. Sincan kəndi qədim kəndlərimizdən biridir. Bu kənd türkmən mənşəli sözdən ibarətdir. Deyilənlərə görə, tarixi mənbələrə görə həyat eşqi, gözəllik, ruh yüksəkliyi deməkdir. Eyni zamanda Sincan kəndi Azərbaycanın Dəvəçi rayonunda, Sincan Boyat kəndində mövcuddur. Kəndimizin ərazisi çox genişdir. Əhali sayı 1560 nəfərdir Sincan kəndinin özündə. Ümumi ərazi dairəsində 3196 nəfər mövcuddur. 730 təsərrüfatdan ibarətdir. Oğuz rayonunun Sincan Sovetliyi türk toponimli sözdür. Bugün Türkiyədə Ankara şəhərində, başkəndi Ankara şəhərində də Sincan toponimi var. Sincan adlı yaşayış yeri var. Bu kənd özü Sovetliyə daxil olan 4 kənddən biridir. Bu kənd qədim tarixə malik deyil. Belə ki, deyilənə görə 18-ci əsrin sonu, 19-cu əsrin əvvəlləri yaranan kənddir. Əhalisinin böyük əksəriyyəti Qarabağdan köçürüb gəlmişlərdir. Lakin Sovetliyin ərazisində ən qədim kənd Sovetliyin Tərkeş kəndi ərazisi olub ki, Türkeş kəndi yerləşib orada. Və bu kənd böyük kənd olub. İndiki kənd yeri deyil bu kəndin yeri. Oradan böyük çay axır. İndiki çayın məskəni və aşağıda yaşayış məntəqələrinin qalıqları Tərkeş kəndinin ayağında qədim bu günə qədər qalmaqdadır, böyük qəbristanlığı qalmaqdadır. Yurdu gəzək, yurdu tanıyaq. Silsilə çəkilişlərimiz davam edir. Bugün biz Azərbaycanın ən dilbər guşələrindən biri olan Oğuz rayonundayıq. Oğuz rayonu tarixi mədəniyyət abidələri ilə zəngindir. Bütün bunlar tariximizin qədimliyini, bu rayonun qədimliyini sübut edir. Ancaq Oğuz rayonunda türkçülüyümüzü, qədimliyimizi sübut edən çoxlu toponimlər də var. Məhz bugün biz Padar kəndindəyik. Padar toponimi də türk dünyasında ən geniş yayılmış yer-yurt adlarımızdan biridir. Padar kəndinin tarixən görkəmli şəxsiyyətləri çox olub. Bunlardan biri də 19-cu əsrin birinci yarısında yaşayıb yaratmış
Azərbaycan xalq ədəbiyyatının aşıq şeirinin yaradıcısı Abdullah Padarlı Padar kəndinin yetirməsidir və onun qəbri də gördüyünüz bu məqbərədə yerləşir. Kəndimiz Bakı-Balakən yolunun sağında yerləşir. Ərazisində və əhalisinin sayına görə Oğuz rayonunun 3-cü ən böyük kəndlərindəndir. Kəndimiz ilin bütün fəsillərində gözəldir. Burada əsrlər boyu insanlar yaşamış və öz babalarına, ulularına uyğun bir yaşam qurmuşlar. Bu kəndin əhalisində indi də böyüklərə hörmət, yəni qonaqpərvərlik xüsusiyyətləri var və bunlar yəqin ki, keçmişdən ulu babalardan nəsildən nəslə ötürülərək gəlmişdir. Kəndin qədim zamanlarda ağsaqqalları, əfəndiləri, ruhaniləri olmuşdur və bunların sözü kənddə keçmiş və onlar kəndi idarə etmişlər. Xaçmaz ərazisi Oğuzların yaşadığı bir yurtdur, məskəndir. Bunu sübut üçün kəndimizin, deyək ki, qərb hissəsində, eyni zamanda kəndimizin quzey hissələrində Oğuz qəbirləri deyilən qəbirlər vardır ki, onlar da tədqiqata ehtiyacı olan bir qəbirlərdir. Və bu qəbirlərin uzunluğu da haradasa 3-4 metrə çatır ki, bu da təsvir olunan Oğuzların həm boylarının hündürlüyünü, həm enli kürək olmalarını sübuta yetirir. Başqa mənbələrdə də Xaçmaz toponiminə rast gəlinir. Hələ eramızdan əvvəl 7-6 əsrlərdə Zərdüştlüyün kitabı olan Avestada da Xaçmaz toponiminin mənşəyi mövcud olmuşdur. Burada da mağların, yəni atəşpərəslərin baş kahinlərinin yaşadığı bir ərazi, yəni mağların başçısının, rəhbərinin yaşadığı bir ərazi kimi göstərilmişdir. Başqa mənbələrdə də vardır ki, bu haradasa Xaçmaz, Xaçı qəbul etməz mənasına gəlir ki, ancaq bu, əvvəlki toponimlərdən müəyyən qədər müasirliyə bir oxşardır. Xaçmaz kəndi bölgəmizin, eləcə də Respublikamızın ən qədim yaşayış məntəqələrindəndir. Kəndin şimalında və şimal qərbində yerləşən Oğuz qəbirləri, kəndin şimalında yerləşən dağın zirvəsində olan Qala dağı, eləcə də kəndin ərazisindəki körpülər, qəbristanlıqlar, ümumiyyətlə tarixi abidələr bu kəndin qədimliyini sübut edir. Kəndin adına ərəb, fars, erməni, gürcü, yunan, eləcə də türk və rus mənbələrində rast gəlinir. Kəndin yerləşdiyi ilə yerləşdiyi yerlə bağlı eləcə də yəni coğrafiyaya aid kitablarda, yəni qədim Yunan mənbələrində, Yunan müəllifləri tərəfindən yazılmış kitablarda və xəritələrdə kəndin yerləşdiyi yer göstərilir.